Salam əziz izləyicilər, bugün sizi STEAM Azərbaycan Festivalının ən maraqlı və yeni kateqoriyalarından biri olan Gələcəyin Mühəndisləri, yəni Engineers of Futures kateqoriyası ilə tanış etmək istəyirik. Bu kateqoriya kiçik yaşlı şagirdlər üçün nəzərdə tutulmuşdur. Komandalar 18 yaşdan yuxarı bir mentor və yalnız 6-8 yaşlı iki iştirakçıdan ibarət olmalıdır. Kateqoriya iştirakçıları yazdıqları hekayələr əsasında konstruksiyalar hazırlamalıdırlar. Məsələn, şəhər, ev, ferma və s. ola bilər. Bu kateqoriya iştirakçılara tikinti və mühəndisliyin əsaslarını öyrənməyə fürsət verəcək. Həmçinin onlar təkcə öz təxəyyüllərindən yox, real həyat bacarıqlarından istifadə edib 21-ci əsr şagirdi olduqlarını sübut edəcəklər. Kateqoriyanın strukturu iki mərhələdən ibarətdir. Birinci mərhələ seçim mərhələsi, ikinci mərhələ isə final mərhələsidir. Seçim mərhələsində komandalar qiymətləndirmək üçün bizə iki hesabat göndərməlidir. Birinci hesabat yazılı formada, ikinci hesabat isə video formada göndərilməlidir. Seçim mərhələsindən keçən komandalar final mərhələsinə vəsiqə qazanacaqlar və hal-hazırda gördüyünüz kitlərdən istifadə edərək final mərhələsində öz layihələrini hazırlayacaqlar. Final mərhələsində qiymətləndirmə zamanı nəzərə alınacaq məqamlar bunlardır. Hekayə axıcı olmalıdır, konkret olmalıdır və iştirakçıların nitqi səlis olmalıdır. Nəzərə alınacaq digər məqamlar isə mühəndislik, dizayn, layihənin orijinallığı, dayanıqlılıq və əməkdaşlıqdır. Seçim mərhələsindən uğurla keçən komandalara final mərhələsi haqqında ətraflı məlumat veriləcək. İndi isə bütün iştirakçılara uğurlar diləyirik. Yeah!